İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin ixrac icmalının iyul sayı təqdim olunub. İcmalın 27-ci sayında göstərilir ki, 2019-cu ilin yanvar-iyun ayları ərzində Azərbaycan ixracı 10 milyard ABŞ dolları təşkil edib və ötən ilin müvafiq dövrünə nisbətən 1,3 milyard ABŞ dolları və ya 15% artıb. İyunda bu ilin ilk 6 ayla müqayisədə 127 milyon ABŞ dolları dəyərində qeyri-neft sektoruna aid mal ixrac edilib. Azərbaycanın qeyri-neft sektoru üzrə məhsulların ixrac edildiyi ölkələrin ilk beşliyi demək olar ki, eyni qalıb. Ötən ildə olduğu kimi bu ilin ilk 6 ayında ən çox məhsul Rusiyaya ixrac edilib. İlin 6 ay ərzində Rusiyaya 355 milyon ABŞ dolları dəyərində qeyri-neft sektoruna aid mal ixrac edilib. Bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 11% artım deməkdir. Rusiya ilə yanaşı Türkiyə, Gürcüstan, İsveçrə və İtaliya ilk beşlikdə təmsil olunur. 2019-cu ilin birinci yarısında 2018-ci ilin müvafiq dövrü ilə müqayisədə Rusiyaya qeyri-neft ixracı 11%, Türkiyəyə 18%, Gürcüstana 15%, İsveçrəyə 6% və İtaliyaya 2,3 dəfə artıb. İxrac malları siyasında pomidor birinci, pambıq mahlıcı ikinci, qızılçı üçüncü olub. Bu ilin 6 ay ərzində 318,4 milyon meyvə tərəvəz ixrac edilib. Bu isə ötən ilə müqayisədə 15% artım deməkdir. Kimya sənayesi məhsullarının ixracı isə 49% artıb. 2019-cu ilin yanvar-iyun aylarında Azərkosmos Açıq Səhmdar Cəmiyyəti tərəfindən dünyanın 19 ölkəsinə 18,6 milyon ABŞ dolları dəyərində xidmət ixrac edilib. İxrac icmalının dəmsinin ilin birinci rübündə Azexport AS portalına daxil olan ixrac sifarişləri barədə də məlumat verilib. Göstərilib ki, portala 303,1 milyon ABŞ dolları dəyərində ixrac sifarişləri daxil olub. 2018-ci ilin müvafiq dövrü ilə müqayisədə cari ildə ixrac sifarişləri 6,6% artıb. Qeyd edək ki, ixrac icmalının məqsədi sahibkarları ixracla bağlı maarifləndirməyə, yerli malların ənənəvi və yeni bazarlara çıxarılması imkanlarını artırmağa, həmçinin beynəlxalq bazarlara inteqrasiya prosesini sürətləndirməyə xidmət edir. Beləliklə, mövcud yerli sənaye müəssisələrinin yenidən qurulması, fəaliyyətinin dəstəklənməsi, müasir texnologiyalar əsasında istehsal yönümlü müəssisələrin açılması üçün iş adamlarına dövlət tərəfindən güzəştli kreditlərin verilməsi, digər stimullaşdırıcı tədbirlər yaxın müddətdə ixrac potensialının daha da möhkəmlənəcəyinə qəti əminlik yaradır. Səbuhi Vaqifoğlu, Siraz Abuşov, İqtisadiyyat Xəbərləri. Son illər uğurla həyata keçirilən dövlət proqramları və bu sahədə görülən tədbirlər eyni zamanda sahibkarlıq mühitinin daha da yaxşılaşdırılmasına, investisiya qoyuluşunun artmasına, yeni müəssisələrin və iş yerlərinin açılmasına təkan verib. Təbii ki, qeyri-neft ixracının artımına nail olmaq ölkəyə böyük həcmdə valyutanın daxil olmasına da yol açır və bu da öz növbəsində istehsal və təkrar istehsalın genişlənməsinə gətirib çıxarır. Bəli, mövzunu studiyamızın qonağı ilə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin departament rəhbəri Ramin Hüseyn ilə davam etdirəcəyik. Ramin müəllim, xoş gəlmisiniz studiyamıza. Çox sağ olun. Ramin müəllim, hesabat dövrünü ötən ilin analoji dövrü ilə biz müqayisə etdikdə görürük ki, 15%-lik artım var və bu artım hansı sektorların sayəsində əldə olunub? Ümumiyyətlə, qeyri-neft sektoru üzrə 15%-lik artım var və ümumi ixracımızda da 15%-lik artım var. İlk olaraq onu qeyd edim ki, 15%-lik artım sektorlar baxımından baxdıqda kənd təsərrüfatı məhsullarının istehsalı sahəsindəki artım eyni zamanda özünü ixracda da göstərib. Bildiyimiz kimi, bu ilin ilk ay ərzində kənd təsərrüfatı sektorunda 13%-lik artıma nail olmuşuq. Tək meyvə tərəvəz ixracı bu ilin 6 ay ərzində 15% artıb, yəni 318 milyon ABŞ dolları təşkil edib. Amma ki, çox müsbət göstəricilərdən ondan ibarətdir ki, kimya sənayesi məhsullarının istehsalında daha sürətli artıma nail oluruq. Biz rəqəmlərə baxdıqda görürük ki, 6 ay ərzində, yəni ilin ilk yarısında kimya sənayesi məhsullarının ixracı 49% artıbdır. Bundan başqa digər məhsullar üzrə sektorlara baxdıqda plastmas ondan hazırlanan məmulatların ixracında 44% artıma nail olmuşuq biz. Alkoqollu və alkoqolsuz içkilərin ixracında bu 2,2 dəfə də artımımız. Xüsusən pambıq lipinin ixracında 2,6 dəfəlik artıma nail olmuşuq. Bir nüans qeyd edeyim ki, 2018-ci il ərzində biz 80 milyon ABŞ dolları dəyərində pambıq lifi ixrac eləmişdik. Amma bu ilin 6 ay ərzində pambıq lifinin ixracı 75 milyon ABŞ dolları təşkil edib. Yəni 6 aya təxminən keçən il ərzindəki ixracımızı reallaşdırmışıq biz və bu, bildiyiniz kimi bir aydan sonra növbəti məhsul yığımı başlayır və bizim bu sayda ixracımız daha da artacaqdır. Və digər sektorlar üzrə də görülən tədbirlər öz nəticəsini verir və qeyri-neft sektoru üzrə artım müşahidə olunur. Ramin müəllim, siz qeyd etdiniz kənd təsərrüfatı məhsullarını. Bu mövsümü xarakterlə əlaqədardırmı artım? Əvvəl bu barədə istəyərdim sual verim və bir də ixrac səbətində xam mal formasında kənd təsərrüfatı məhsullarının liderlik etməsi, bunu istəyərdim izah eləyəsiniz və ümumiyyətlə emal sənayesində istehsal zəncirinin genişləndirilməsi imkanları necədir və bu halda gəlirlər nə qədər artırmaq mümkün olar?
Ümumiyyətlə, əsas hədəflərdən biri ondan ibarətdir ki, sualınızın son hissəsi ilə başlayaq. Biz emal edilmiş məhsulları ixrac edəyək və bildiyiniz kimi strateji yol xəritəsində hədəfləri bundan ibarətdir və fəaliyyət bu istiqamətdə göstərilir. Amma ki, şübhəsiz ki, mövsümə uyğun olaraq biz kənd təsərrüfatı məhsulları da ixrac edirik və önə çıxmasının səbəbi bəli, mövsüm amillər rol oynayır ki, may və iyun aylarında biz daha çox Rusiya Federasiyasına kənd təsərrüfatı məhsulları ixrac edirik və bu sayda ixracımız artır və Rusiya bazarındakı mövqelərimizi də qoruyuruq. Onun üçün iyun ayının rəqəmlərinə baxdıqda görürük ki, birinci ixrac elədiyimiz məhsul əgər pomidordursa, ikinci albalı və gilasdır. 33 milyon ABŞ dolları dəyərində biz pomidor ixrac eləmişik, 30 milyon ABŞ dolları dəyərində albalı və gilas ixrac eləmişik və sonra digər məhsullar gəlir, qızıl və digər məhsullar. Amma həmçinin emal məhsullarımızda bizim ixracımızda davamlı olaraq artır. Məsələn, bugünə kimi Azərbaycan Respublikası azot gübrəsinin İdxal eləyən ölkə idi. Amma artıq iyun ayından ilk onluğa baxırıq ən çox məhsul ixracımızda azot gübrələri artıq ixracımızda öz yerini alır. Bu müsbət göstərir. Bəli, çox müsbət göstəricidir. Eyni zamanda, məsələn, Sokar Polimir Zavodunun məhsulları artıq bizim ixracımızda öz yerini tutur və demək olar ki, ciddi şəkildə önə çıxır, qarşıdakı aylarda da artımı proqnozlaşdırılır. Ümumiyyətlə, bir nüans qeyd edeyim ki, bizim ilkin proqnozlara görə bu il 2 milyard ABŞ dolları dəyərində qeyri-neft sektoruna aid mal ixrac eləməliyik və birinci rübdə 979 milyon ABŞ dolları dəyərində ixrac həyata keçirmişik və ikinci rübdə 1 milyarddan bir qədər çox da ixrac görsənilir və bunun da bir nüansı yeni istifadəyə verilən məhsələrdir. Sokar polimer, sokar karbamid, onlardakı proqnoz ondan ibarətdir ki, bu sahələrdə öz yerini tutacaq və emal edilmiş məhsullara gələndə bu da hədəfdir. Yəni, Azərbaycan qeyd elədiyimiz kimi, 6 ay ərzində ən çox istehsal edir ikinci məhsul 75 milyon ABŞ dolları dəyərində pambıq lifidir. Amma hədəf ondan ibarətdir ki, növbəti illərdən biz artıq iplik, mahlıcı ipliyə çevirək və daha da emalını dərinləşdirək. Məhz Sumqayıt Sənaye Parkına investisiyonun üçün qoyulur. Dövlət o şəraiti yaradır ki, bir xammal ölkəmizdə emal edilsin, dərinləşdirilsin və ixrac edilsin. Gördüyünüz kimi bu ilin ilk 6 ayının rəqəmləri də onu göstərir ki, pambıq ipliyinin ixracında 47%-lik artıma nail olmuqdur və növbəti illərdə olacaqdır. Ümumiyyətlə, burada onu da qeyd edeyim ki, pambıqdan çox danışdıq. Pambıq Azərbaycan ixracı üçün yeni məhsul deyil, bu sayda ənənəmiz də vardır. Biz 95-ci ilin rəqəmlərinə baxdıqda ümumi ixracımızın 17%-ni pambıq təşkil edirdi, 14%-ni isə ipliyi pambıq ipliyi təşkil edir. Yəni, bu ənənə növbəti illərdə də bərpa olunur və daha çox biz pambığı da emalın dərinləşdirir, həmçin digər kənd təsərrüfat məhsullarında. Hədəf ondan ibarətdir. Çox yaxşı. Ram, mən sizə də bir məsələyə toxunum. Yəni, hər dəfə olduğu kimi bu dəfə də siz əsas ixracatçıları, ixrac icmalını da açıqlamışsınız. Ümumiyyətlə, bu rəqabətin formalaşmasına necə təsir göstərir? Biz burada ictimaiyyətə sahibkarlara ixracına bağlı real mənzərəni göstərmək istəyirik və hər ay operativ olaraq bu məlumatı çatdırırıq. Diqqət yetirsəz görərsiniz ki, biz həmin dövlətə məxsus qeyri-neft sektorunda ixracatçı şirkətləri açıqlayırıq, onların reytingini tərtib edirik, həm də qeyri-dövlət, yəni özəl sektordakı ixracatçı şirkətlərin reytingini tərtib edirik və burada bir maraqlı nüans var. Bu ilin 6 ayındakı reytingə baxdıqda biz məlum olur ki, 5 şirkət, ilk onluqda təmsil olunan 5 şirkət yeni yaranıb, ötən il onların ixracda heç bir payı olmayıb. Yəni həmin şirkətlər ötən il ixrac həyata keçirməyiblər, amma bu il yaranıb qısa müddətdə ixraca töhfə veriblər. Düzdür, burada əsas aqrar sahə şirkətləri önə çıxır. Çünki aqrar sahəyə keçən il qoyulan investisiyalar, yaradılan istixanalar bu il öz töhfəsini verir, həmin şirkətlər məhsullarını ixrac edirlər. Həmçinin burada neçə illik təcrübəsi olan şirkətlərimiz də var. Biz bunlarla bağlı da bir mənzərə yaradırıq ki, hansı şirkətlər yer alır və gördüyünüz kimi 6 aylıq rəqəmlərdə liderlər dəyişir. Bu həmin şirkətləri həm də stimullaşdırar. Bəli, həmin şirkətləri stimullaşdırır. O şirkətlərdən birinin rəhbəri bizlə görüşdə bildirdi ki, onun ixrac rəqəmləri görəndən sonra banklar ona çox sərfəli şərtlərlə kredit də təklif ediblər. Çünki deyirlər, sənin bir belə dövriyyən varsa, bizdən kredit götürə bilərsən, güvənini partlayırsan və digər sahələrdə də o şirkətlərin ixracı üçün biz özümüz də imkan daxilində o şirkətlərə dəstək veririk və onların ixracı ilə bağlı bütün sənədləri bir pəncəri ixracı dəstək mərkəzindən onlara təqdim olunur. Eyni zamanda bildiyiniz kimi qeyri-neft sektoru üzrə bu ixracatçı şirkətlərə dövlət tərəfindən ixrac təşviqi də ödənir. Yəni onlar dövlətin müəyyənləşdiyi məhsulları ixrac etdiyi təqdirdə müəyyən sənədləri təqdim edirlər və buna müvafiq olaraq ixrac dəyərinin 3 və yaxud 6% dəyərində onlara ixrac təşviqi ödənilir. Son yəni ki, 2017-18-ci ilə tətbiq olunmağa başlayıbdır. Bu 13 milyon manatdan çox ixrac təşviq ödənib bu müddətdə. Ram, ümumiyyətlə ixrac icmalına nəzər saldıqda biz görürük ki, orada siz Azərbaycanda xarici rezidentlərin bank kartları vasitəsilə apardıqları əməliyyatların həcmini də açıqlamışsınız.
Ümumiyyətlə maraqlıdır. Turistlər əsasən hansı sahələrdə vəsait xərcləyirlər? Biz daha çox bildiyiniz kimi bu da qeyri-neft sektoru üzrə xidmət ixracına aiddir və həmin mal ixracını biz ictimaiyyətə çatdırırıq, həmin də xidmət ixracını biz çatdırırıq və bu operativ məlumatlardır. Turistlər bank kartlarından istifadə edib vəsait xərcləyirlər, eyni zamanda nağd vəsaitdən istifadə edirlər. Bəli, iyun ayı ərzində bu rəqəmlər 115 milyon manat təşkil edib ki, ölkəmizə gələn xarici vətəndaşların bank kartları vasitəsilə apardığı əməliyyatlar. Onu da qeyd edirəm ki, burada da mövsümlü bəli, xarakter rol oynayır və 6 aylıq rəqəmlər onu göstərir ki, ölkəmizə 1,4 milyon nəfər xarici vətəndaş və yaxud da ki, əcnəbi vətəndaşlığı olmayan şəxs gəlib, belə ifadə eləyib və onların sayında 6,5%-lik artım olub. Xüsusən də bəli, ilin əvvəlində ölkəmizə gələn turistlərin sayında müəyyən azalma müşahidə olundu qonşu dövlətlərdəki iqtisadi problemlərlə, amma ölkəmizdə görülən tədbirlər, hətta keçirilən beynəlxalq tədbirlərin nəticəsində gələn turistlərin sayı artdı və ölkəmizə daha çox indi baxanda görürsüz Böyük Britaniya, Avropa Birliyi ölkələri, Cənubi Koreya, Hindistan, digər ölkələr gələnlər var və onlar bank kartları vasitəsilə də bu əməliyyatları aparır və 6 ay ərzində 600 milyon manatlıq əməliyyat aparıblar və bu iqtisadiyyatın bütün sahələrindədir. Yəni onlar otellərə müraciət edən zaman onlayn qaydada ödəniş həyata keçirirlər. Ölkəmizdə bu imkanlar yaradılıb, eyni zamanda alış-veriş üçün bu imkanlar yaradılıb. Bildiyiniz kimi Azərbaycanda iqtisadiyyatın rəqəmsallaşması istiqamətində çox imkanlar gedir və artıq ölkəmizə gələn xarici vətəndaşlar bank kartları vasitəsilə sərbəst bu əməliyyatları apara bilirlər və biz də ilkin məlumatları çatdırırıq ki, 6 ay 600 milyon manat çox yaxşı göstəricidir və artımını da proqnozlaşdırırıq. Hə, çox yaxşı, təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün və ətraflı məlumat verdiyiniz üçün. Xatladım ki, studiyamızın bugünkü qonağı İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin Departament Müdiri Ramil Hüseynidir. Biz onunla Azərbaycanın qeyri-neft sahəsində ixracın mövcud vəziyyətini müzakirə etdik.